Hopalı, Ukrayna sərhədçiləri işğalçı Rus ordusuna məxsus tankı artilleriya zərbəsi ilə məhv edib. Telegram kanallarında yayılan görüntülərdə Ukraynalı hərbçilər işğalçı ordunun tankını işlək vəziyyətdə ələ keçirə bilmədiklərinə görə təəssüflənir. Söz gedən görüntüləri təqdim edirik. Prosiv, prosiv yak людей. Хочу танк. Его палить. На. А це той метіса. И выдержал танковую пушку. Наша работа. Гореть, гореть.